Mən Abbasov dadaş, Mehtioğlu, yaşayıram Binəqədi rayonunda. Bu zaten Abbasov Sultan, Abbasova Sultan vəli qızı, bu da mənim həyat yoldaşımdır. Bu zatda elektrik ştab zavodunda 1981-ci ildən orada işləyibdir, 90-cı ilə kimi öz dadıyla xoşun enerjisi ilə də oradan işdən azad olubdur. O vaxtı da elə o çeklər verilən vaxtı çekləri alıb oradan qoymuşuq zada elektrik ştab zadına, zavoduna. O vaxtdan da bəri hələ indiyə kimində o zavoddan bizə bir dənə xəbər verib, yəni ki, çağırıb, bir dənə söz deyib, eləyən yoxdur. Biz özümüz tələb edib getmişik həmən zavoda, zavoda gedəndə də elə vaxtlar olur, biz içəri də buraxmırlar, nə müdiriyyəti də görmürük, nə də ki, müdiriyyətində nə telefonu bizə vermirlər, nə də ki, yerini demirlər. Bir dənə bir qadın da ora qoyublar, o da göha ki, Abdülqadırı əvəz edib, bir yolla mən onunla xahiş elədim ki, keçim içəri. İçəri baxanda zavodda olan avadanlıqların bir dənəsi də ola bilsin ki, yerində yox idi. O məsələ ilə bağlı